Esselamu aleyküm ve rahmetullahi ve berekat. Əz və dəyərli müsəlmanbazı və qardaşlarının növbəti sualımız fərz namazlarını qıldıqdan sonra sünnəti qılmaq üçün yeri dəyişmək müstəhəbdirmi? Bu barədə sünnədə nə gəlib? Bu barədə, bəli, Peyğəmbər s.ə.v. sünnəsində varid olub ki, fərz namazını bitirdikdən sonra hətta sahabələrdən biri dərhal duraraq sünnəti fərzin ardınca qılır. Və sonra gedir məsciddən. Və Allah Rasulü sahabələrdən birini onun ardınca göndərir və deyir ki, ged ona denən ki, belə etməsin. Yəni, fərzi qılıb qurtarandan sonra dərhal durub sünnəti onun dalınca qılmasın. Sanki elə bir kənardan baxan elə düşünər ki, iki dənə namazı birləşdirib qıldı bir-birinə. Və ona görə də Allah Rasulü buyurur ki, yeri dəyişmədikcə, dua və zikirlər etmədikcə və müəyyən müddət ara vermədikcə bir namazı obrisi namaza birləşdirib qılmasın o cümlə. Ya yeri deyiş, əgər sünnəti qılmaq istəyirsən, zikirləri etmək istəmirsən, yeri deyiş, ya otur zikirləri et, sonra dur qıl və yaxud da ara bir məsafəsi ver, sonra dur nə et, sünnəti qıl yenə. Və ona görə də bu hədislər onu göstərir ki, fərz namazlarını qıldıqdan sonra sünnəti qılmaq üçün yeri dəyişmək olar. Və həmçinin alimlər söyləyirlər ki, qiyamət günü o sünnət, yəni namaz qılınan yerlər qiyamət günü şahid edəcək. Doğrusunu ola bilir. Əs-salamu aleykum, Allah-u Berekat.